Son günlər ölkədə yaranan dollar qıtlığı, banklarda sözü gedən valyutanın satışının dayandırılması bir çox suallar doğurur. Eyni zamanda izləyicilər də bizə xaricdən pul köçürmələrlə bağlı yaranan problemlərdən danışırlar. Biz də çəkiliş apararkən çox az istisnalar olmaqla eyni vəziyyətlə qarşılaşdıq. Atabankın Nərmanov rayonundakı filialında dollar adi qaydada satılırdı. Kameraya danışmaq istəməyən alıcılar problem olmadığını bildirdilər. Pul köçürmələr də davam edirdi. Digər banklar barədə isə bu sözləri deyə bilmirik. Lövhədən də gördüyünüz kimi dolların satışı ümumiyyətlə dayandırılıb. Ya da... Hal-hazırda biz bank BTB-nin Nərmanov rayonundayız gördüyünüz kimi içəridə çəkiliş edilməsinə icazə verilməsə də, lakin biz oradan müəyyən məlumatlar ala bildik ki, dollar satışı tam dayandırılmışdır. Ancaq bugün tutaq ki, kimdənsə dollar alırlarsa, onu satışa çıxardırlar və transfer haqqında da heç bir məlumat ala bilmədik ki, dollar və euronun xaricə transferi olur, olmur və yaxud da xaricdən Azərbaycana dolların və euronun transferi həyata keçirilir, keçirilmir. Bu haqda məlumat ala bilmədik. Respublikada bankların arasında bir problem var ki, hal-hazırda dollar satışı dayanıbdır. Elə bir məlumatlar almaqda davam edirik biz. Yəni, bizə internet səhifələrindən də yazırlar ki, hal-hazırda dolların alışı və satışı dayanmışdır. Banklarda hal-hazırda nə qədər dollar alırlarsa, o qədər də dolları vətəndaşlara satırlar. Yəni, bu halları biz müşahidə edə bildik. Respublika Bankının Nərmanov filialının rəsmisi bankın qarşısında çəkiliş aparmağımıza etiraz etdi. Əslində, həmin ərazidə bir neçə bank yerləşirdi və Kanal 13 olaraq görüntülər çəkirdi. Rica eləyirək, gedin başqa tərəfdə. İndi orada çəkdik. Yox, yox, bankın qabağında yox, gedin ümumiyyət. Hal-hazırda biz Bank Respublikanın Nərmanov rayon filialının qarşısında çəkiliş etdiyimiz zaman bank filialının müdürü bizə yaxınlaşaraq bildirdi ki, burada çəkiliş etmək olmaz və bunun üçün siz bankın baş ofisinə müraciət etməlisiniz. Amma özünüz də tablodan görəcəksiniz ki, orada yazılıb ki, biz alırıq dolları 163.50-dən, euronda 175.20-dən. Ancaq satış sıfır, yəni satış dayanıbdır, yəni satış yoxdur. Gördüyünüz kimi, hal-hazırda Nərmanov rayon Akses Bankın və Günü Bankın filallarının qarşısındayıq. Burada kadrlarda görəcəksiniz. İki bankın ikisində də olduq. Burada məsləhət gördülər ki, biz boş ofisə müraciət edək bununla bağlı. Amma dollar almaq istədiyimizi bildirdik ki, biz dollar almaq istəyirik. Dedilər ki, bizdə dollar satışı dayandırılıbdır, amma alış var.